Esası Ümummilli liderimiz Heydər Əliyev tərəfindən qoyulmuş geniş miqyaslı sosial-iqtisadi islahatlar bu gün də ölkəmizdə uğurla davam edir. Möhtərəm Prezidentimiz İlham Əliyev tərəfindən ardıcıl sürətdə aparılan islahatların ölkənin sosial-iqtisadi inkişafı naminə həyata keçirilən tədbirlərin başlıca məqsədi əhalinin sosial rifahının yüksəldilməsi, xüsusilə gənclərin sosial müdafiəyə daha çox ehtiyacı olan insanların məşğulluğunun gücləndirilməsi, işsizlik kimi ağır sosial problemlərin aradan qaldırılmasıdır. Mövcud boş və yeni yaradılmış boş iş yerlərinə müvafiq kadrların peşə sahiblərinin seçilib yerləşdirilməsi, sosial müdafiəyə daha çox ehtiyacı olan vətəndaşların, xüsusilə gənclərin, qaçqın və məcburi köçkünlərin, qadın və əlillərin məşğulluğu, onların sosial müdafiəsinin təmin edilməsi ilə əlaqədar Cəlilabad rayon məşğulluq mərkəzində əmək yarmarkası keçirilib. Əmək yarmarkasında 20 təşkilatdan 479 boş iş yeri müəyyən edilib. Vətəndaşlara idarə və müəssisələr tərəfindən təşkil olunan işlərin əmək haqqı minimum 180 manat, maksimum 400 manat. Bugün 30-dan çox vətəndaşa göndəriş verilmiş və hazırda əmək yarmarkası davam edir. Respublikamızın bütün bölgələrində olduğu kimi bu gün də Cəlilabad rayonunda əmək yarmarkası təşkil edilmişdir. Əmək yarmarkasına 20-dən artıq idarə müəssisə təşkilatlar tərəfindən 479 boş iş yerləri müəyyən edilmişdir. Məşğulluq mərkəzinə iş axtarmaq üçün müraciət elədim. Burada növbəm çatdı, iş növbəsinə durdum. Hal-hazırda mən işlə təmin elədilər. Elvin Qudratov, İlqar Mustafayev, Dünya TV.